Salam, axşamınız xeyir gənclər. Gəncəm efirdədir. Bugün də çox aktual bir mövzu ilə qarşınızdayıq. Son dövrlərdə gənclərin qarşılaşdığı əsas problemlərdən biri də emosiyalarını doğru və yerində idarə edə bilməməsidir. Hiss və düşüncələrə zamanla qoyulan məhdudiyyətlər sonradan münasibətlərə öz mənfi təsirlərini də göstərməkdədir. Həyatın müəyyən vaxtlarında insanlar çətinliklə üzləşir. Bəs gənclər bu səfər özlərini ifadə etməkdə nə qədər bacarıqlıdır? Bax, bugün bu haqda danışacağıq, ancaq studiyamıza qonaqlarımızı dəvət etməmişdən öncə sujetimizi izləyək. Gündəlik həyatımızda müxtəlif insanlarla fərqli situasiyalarda qarşılaşırıq. Nəticədə isə müxtəlif emosiyaların yaranmasına səbəb olur ki, biz bəzən bunu idarə edə bilmirik. Həyatımızda baş verən bütün hadisələr bizim emosional sferamıza təsir edir. Etiraf etməliyik ki, bugün gənclərimizin çoxu öz emosiyalarını idarə etməkdə çətinlik çəkirlər. Bunun səbəbi isə onların hələ də düzgün qərar verməmələridir. Çünki düzgün qərar verməyən insanlar öz emosiyalarına qapılaraq nə ağılın, nə də ürəyinin səsini ayırd edə bilmirlər. Bunun nəticəsində onlar həm işdə, həm ailədə, həm də ətrafdakı insanlarla münasibətdə biraz problemlər yaşayırlar. Emosiyaları doğru idarə edə bilmək dostlarla, iş yerində, ailədə də özümüzü olduğumuz kimi göstərməyimizə səbəb olacaqdır. Mən də bir gənc olaraq bütün gənclərimizə öz emosiyalarını düzgün şəkildə idarə etməyi məsləhət görürəm. Çünki bunun nəticəsində onlar öz gələcək iş həyatlarında da uğur qazanacaqlar. Emosiyaları ifadə etməyin üç yolu var ki, onlardan birincisi qeyri-verbal hal adlanır. Hisslərimizi jest və mimikalarla göstərərək özümüzə olan inamı əks etdiririk. Hisslərimiz sevgi, nifrət, əsəb və s. kimi müxtəlif qruplara bölünür. Elə əsasən də elə emosiyalar da buradan ileri gəlir. Hansı ki, emosiyalar bir insanın özünü ifadə etməsində bir qavrayışdır, bir təfəkkürdür eyni zamanda. Bu son gündəmdə bir söhbət kimi deyə bilərəm ki, əsasən insanlarda və daha çox gənclərdə özlərini hisslərini cilovlamaqda və özlərini ifadə etməkdə çox çətinlik çəkirlər. Buna səbəb olaraq gənclərimizin yaşadığı streslər və müəyyən problemlər də üzləşirlər və özlərini dərk etməkdə və eyni zamanda qarşındakı insana müxtəlif fikirləri irəli sürməkdə çətinlik çəkirlər. Və digər hal, insanlar qarşı tərəfin görünüşündən sonra onun düşüncə və sözlərinə diqqət edir. Bu emosional insanların sözlərinə qədər təsir göstərir və emosiyanın ifadə olunmasının bu ikinci növü verbal hal adlanır. Siz əgər hisslərinizi dolğun şəkildə ifadə edə bilirsinizsə və qarşıdakı insanın da elə biri olmağına mütləq önəm göstərməlisiniz. Hansı ki, belə bir misal çəkim, siz özünüzün hisslərini bir stəkanda böyük bir su kimi təsəvvür edin. Və eyni zamanda qarşınızdakı insan isə bu stəkanın ölçüsünü daha az şəkildə təsəvvür edin. Hansı ki, siz hisslərinizi dolğun şəkildə ona ifadə edirsiniz, ancaq o insan anlaya biləcəyi qədər götürür o hissləri və geriyə qalan axıb tökülür. Sonda isə üçüncü hal, emosiyaları idarə edə bilmədikdə sevinçli olduqda yaxınlarla qucaqlaşar, kədərli və qəzəbli olduqda isə ətrafımızdakı insanları sözlərimizlə, əşyaları isə qırıb dağıdaraq psixoloji rahatlaşdığımızı hiss edə bilərik. Bu hal hərəkətlərlə özünə ifadə şəklində əks olunur. Hisslər və emosiyalar fərqli olur. Bunlardakı bir çox reaksiyalar səbəb olur ki, adətən bunlar uşaqlıqdan qaynaqlanır ki, gənclərimiz adətən qayğı göstərmiş yerdə, sevgi dolu bir yerdə, hisslərinin basdırılmamış yerdə böyüməlidirlər. Əgər bu şərait yoxsa, bu şəraitlərdə yaranmalıdır. Çünki gənclərimizin gələcəyinə mühüm təsirlər göstərir mənfi və ya müsbət hallarda. Reaksiyalarda üst formada olur. Məsələn, bir misal çəkək ki, evdə gəzirik və ayağımız divana dəydi. Adətən reaksiyalar üst formada olur ki, deməli, divana dəydimsə də günahkar qarşı başımdakıdır, yəni divandır. İkinci olaraq da, ikinci reaksiyamızdakı özümüzü günahlandırmağımızdır ki, adətən artıq bu səhvi etmişik, mən bu səhvi niyə etmişəm, bu səhvin səbəbi nədir deyə düşünmədən sadəcə o səhvə deməli konsentrasiya oluruq və bununla da artıq gələcəyi düşünə bilmirik, qarşımızdakı problemi həll edə bilmirik. Bəli, sujetimizi izlədik. İndi isə studiyamızda olan qonaqlarımızı təqdim etməyin vaxtıdır deyə düşünürəm. İlk qonağımız Aytaç Hüseynova. Daşkəsən Peşə Məktəbində psixoloq olaraq çalışır. Yenidən xoş gəlmişsiniz. Digər qonağımız isə Azərbaycan Dövlət Aqrar Universitetinin tələbəsi Fərid Mahmudov. Salam, xoş gəlmişsiniz, necəsiniz? Sujetimizdən də və salamlaşmamızdan da bugünkü mövzumuz təbii ki, bəllidir. Biz də toxunmaq istəyirik əvvəla sizə xatırlatmaq üçün. Artıq son dövrlərdə tez-tez rastlaşırıq ki, gənclər emosiyalarını doğru və yerində tənzimləyə bilmir, idarə edə bilmir. Fərid bəy, ilk sualım isə olacaq. Təbii ki, son dövrlərdə görürük ki, gənclər ya çox aqressivdir, ya da çox kövrəkdir və hiss və düşüncələrini düzgün şəkildə idarə edə bilmir. Sizdən soruşmaq istəyərdim ki, bir gənc olaraq hiss və düşüncələrinizi, emosiyalarınızı doğru şəkildə idarə etməyi bacarırsınızmı?
Bəli, əvvəlcə bunu demək istəyərdim ki, gənclərin daha çox bunları düzgün ifadə etməməyin səbəbi daha çox keçid vaxtlarında olan dönəmlərə düşür. Həmin vaxtlar ya çox kövrəlilər, ya da ki, çox aqresivdir. Ancaq mən daha çox, yəni get-gedə, əvvəl düzdür məndə də olurdu, emosiyalarımı düzgün şəkildə ifadə edə bilməsəm də artıq yaş ötdükcə, bəli, emosiyalarımı düzgün şəkildə ifadə edə bilirəm. Ümumiyyətən elə qonağımızın da dediklərinə istinadən biz deyə bilərik ki, gənclər arasında bu asosiallığın artıq daha çox irəlilədiyini görürük. Bəs bir mütəxəssis olaraq sizin bu fikrə münasibətiniz nə yöndə ola bilər ki, bəzi gənclər hisslərini və düşüncələrini yetəri qədər ifadə edə bilmirlər? Bax, bunun səbəbi nədir? Təməlində nə dayanır? Biz davranışlarımızla hisslərimizin qarşılıqlı əlaqəsini öyrənməliyik buna görə ki, hansı davranışı nəyə görə və nədən qaynaqlanır, hansı düşüncəmizdən qaynaqlanır. Çünki düşüncələr birbaşa hisslərə təsir edir. Hisslər də bizim davranışlarımızda özünü göstərir. Özünə qapanıqlıq lap uşaq vaxtlarından qaynaqlana bilər, amma ilk öncə iki növünü qeyd eləmək istəyirəm. Bəzi insanlar var ki, normal ehtiyacları olduğu zaman başqaları ilə kontakt qura bilirlər. Sadəcə çox kontakt qurmaq, ünsiyyət qurmaq istəmirlər. Amma bir qism insan var ki, onlar istəsələr də bunu bacarmırlar. Burada da sosial fobiya və yaxud da ki, ünsiyyət çətinlikləri özünü göstərir. Təbii ki, bütün problemlərdə vurguladığımız kimi bu da uşaqlıq dönəminə qaynaqlanır. Hansı ki, daha çox hissləri bastırılan, özünü ifadə edə bilməyən uşaqlar cəmiyyətdə, sosial mühitlərdə bu özünü daha çox göstərir ki, onlar özlərini ifadə edə bilmirlər. Hər bir problemin əsasında təbii ki, uşaqlıqdan yaranan travmalar və çətinliklər özünü gələcək dövrlərdə də təbii ki, göstərir. Fərd və ümumiyyətdən biraz əvvəl də qeyd elədik ki, gənclər daha çox ya çox kövrək olurlar, ya da çox aqressiv olurlar. Ümumiyyətlə soruşmaq istəyərdim ki, bir gənc olaraq ətrafınızda bunların daha çox hansı halı ilə qarşılaşırsınız? Gənclər aqressivdirlər ya kövrək? Təbii ki, hər iki halı ilə də qarşılaşıram, ancaq daha çox qarşılaşdığım hal aqressiv olan hallardır ki, gənclər özlərini tam ifadə edə bilmədikdə və yaxud bəzi problemlər olduqda xırda bir səbəbdən daha çox aqressivləşir, daha çox kobud danışmağa başlayırlar və bunların xanımın da qeyd etdiyi kimi daha çox səbəbi uşaq yaşlarından gəlir ki, uşaq yaşda yaşanan travmalar, ailə baskıları, ailələrin öz övladları ilə normal münasibətlərin olmaması, uşağın içinə qapanması get-gedə həmin gəncin aqressivləşməsinə və aqressiv böyüməsinə gətirib çıxarır. Biz əslində həyat şəraitimizdən misal gətirməli olsaq, elə öz yaxınlarımızdan da biz bunu görərik ki, bəzən gənclər müəyyən mənfi auralara hakim olurlar və ondan sonra baxırıq ki, müəyyən özlərində pis mənfi vərdişləri köklüyürlər. Ancaq buna aid olan müəyyən vərdişlərdən biri də həm də aqressiv vərdişlərdir ki, gənclər artıq bu aqressiv vərdişlərdən yola çıxaraq müəyyən səhv yollara gedirlər. Biz istəyərdik biraz bu barədə danışaq. Elə gəncimiz də dedi ki, mən bəzən aqressiv insanları görürəm və bu da həm də uşaq yaşlarından başlayan travmalardan asılı olur. Əslində elə özünü qapanmalardan başlayaq. Çünki zaten insan hissləri ifadə edə bilmədiyi zaman aqressivləşir. Əgər ki, hisslərimizi ifadə edə bilsək, bu dəfə daha rahat özümüzü hiss edə bilərik. Özünə qapanma adətən ailə tiplərini bölsək ki, biz deyirik bu uşaqlıq dönəmində ailələrdən qaynaqlanır. Adətən mükəmməliyyətçi ailə tiplərində olur. Yəni uşağın hər özünü ifadə elədiyi zaman, uşağı düzəltdiyi zaman valideyn burada artıq uşaqda birdən səhv eləyərəm qorxusu yaranır. Burada səhv eləyərəm və o qorxusundan, qayğısından dolayı da mütləq ki, başqaları ilə ünsiyyət qurmaqda çətinlik çəkir. İkinci bir yerə aqressiv davranışlar. Təbii ki, bu da daha çox avtoritar ailələrdə böyümüş. Valideyn uşaqların, ümumiyyətlə ailənin digər nümayəndələrinin heç bir sözünə məhəl qoymayıb, ancaq öz sözünü yeritməyə çalışır. Hətta mən yanlış belə olsam, sən buna yanlış deməməlisən deyilən tipli ailələrdə təbii ki. Yəni, şiddət görürsə uşaq mütləq o şiddəti yansıdır və yaxud da ki, xoşbəxtlik, sevgi, qayğı göstərirsə onu kimi. Bir də adətən aqressiv davranışların kökündə problem həll eləmə bacarığının olmaması. Yəni, insanlar problemi həll eləyə bilmədikləri zaman aqressivləşir. Biz adətən deyirik ki, qadınla kişi münasibətində kişilər daha çox aqressiv bir şəkildə özünü göstərir, qadınlar daha yaxşı özlərini ifadə edirlər. Bu da zaten bu səbəbdən qaynaqlanır ki, kişi lər his
hislərini ifadə etməkdə qadınlara baxanda daha çox çətinlik çəkirlər və bu səbəbdən də daha aqressiv yollarda görür. Yəni ən başlıca öz hissini tanıdığı zaman insan, yəni məsələn bu situasiya başqa birisinə bu qədər təsir eləməzdi, amma mənə bu qədər təsir edir. Demək ki, bunun kökündə təbii ki, mütləq bir şey yatır və onu tapıb özündə daşqara çıxartdığı zaman daha əslində rahat reaksiyalar verə bilər. Özümüzə etiraf eləmiş oluruq deyə başa düşürəm. Aynen, aha. Bu mövzuya Aytaç xanım daha geniş şəkildə toxunacaq ancaq birazdan, çünki indi bizim fasiləmiz var. Fasilədən qayıtdıqdan sonra bu mövzu ətrafında daha geniş şəkildə müzakirələrimiz olacaq. Fasilədən qayıtdıq, elə isə heç vaxt itirmədən mövzumuzun müzakirəsinə qaldığımız yerdən davam edək. Fərd bəy, sualımı sizə ünvanlamaq istəyirəm ki, dostlarınızla birlikdə olanda özünüzün emosiyalarını doğru şəkildə ifadə edə bilirsinizmi? Çünki mən dostlarımla olduqda, dost mühitində özümü, hiss və düşüncələrimi doğru şəkildə, tam da olduğu kimi onlara doğru şəkildə izah edə bilirəm və demək olar ki, özüm oluram onların yanında. Orada dost dedik, təbii ki, yəni dost dediyimiz insanın yanında biz özümüz olmalıyıq. Biz əgər orada hər hansı bir hissimizi ifadə edə bilmiriksə və yaxud hər hansı bir emosiyadan çəkiniriksə həmin insan yanında o tam da yaxın buraxmadığımız insan olur. Çünki mən də dostlarımın yanında yəni daha çox özüm oluram, özüm necə ifadə edirəm, yəni bəzən elə olur ki, Fərid bəy, olmalı olanlar deyə bir anlayış olur. Yəqin ki, buna psixologumuz daha çox şamil olar və bu barədə daha çox məlumat olar. Və bəzən elə olur ki, dostlarımızın yanında onların keyfi pozulmasın deyə, biz o mənfi düşüncələrimizi onlara kökləməyək deyə çalışırıq ki, bacardığımız qədər yaxşı olaq. Bəs siz belə insanlardansınızmı? Yəni, dostlarınızla birlikdə olanda onların yaxşılığını düşünənlərdən ya da ki, əşi, mən beləyəm də, mən də belə qəbul etsin deyənlərdən? Xeyr, mən daha çox istəmirəm ki, pis ağrılarımı və yaxud pis bir emosiya yaşadıqda onları dost mühitində paylaşım. Çünki yəni mənfi ağrı ötürmək və yaxud hər hansısa mənə görə kiminsə də pis olmağını istəmirəm. Daha çox istəyirəm ki, o emosiyalar ikinci olur. Onda dərdinizi qəlbinizdə yaşayanlardansınız da belə başa düşürəm. Bəli, sevincli və kədərli emosiyalar olur. Mən istəyirəm daha çox sevincli emosiyalarımı dostlarımla bölüşüm. Amma Fidan, inanırsam mən bilə insanlardan deyiləm. Düşünürəm, hə, bunun şahidi olmuşam. Telanda bir şey var ki, xüsusiyyət var ki, özünün problemi olanda gəlir, heç düşünmür ki, qarşımdakinin emosiyası yüksəkdir, onun emosiyasını aşağı salmıyor. Bütün dərdini yükləyir bizim üstümüzə, özü rahatlaşır. Yaxşı ki, bugün biz bu mövzunu qoymuşuq. Eyb yox. Ancaq mən istəyirəm növbəti sualımı psixologumuzu ünvanlayaq. Aytaç xanım, bax elə hər duyğunu özündə kökləyən bir gənc necə eləməlidir ki, həm negativ duyğularla da yola gedə bilsin, həm də pozitiv duyğular onda o balansı aşmasın? Yəni biz o stabilliyi necə qoruyaq? Birinci əslində problemi tam gözünün önünə qoymayaraq. Çünki biz bir problem, bir sorun yaşadığımız zaman mütləq ki, bizə elə gəlir ki, həyat o problemdən ibarətdir. Digər şeylərə də baxmalıdır mütləq ki. Təbii ki, bunun deyiləcək min texnikası, min tapşırığı var, amma ən vaciblərindən biri də yazmaqdır. Yazmaq çox önəmlidir. Yəni, digər insanlarınla bölüşə bilmədiyimiz şeyləri, ümumiyyətlə hisslərimizi, hansı ki negativdir deyirik və biz bununla başa çıxa bilmirik. Bax, bunları yazmaq çox önəmlidir. Yəni, bu da əslində bir növ insanın özünü kəşf eləməsi deməkdir. Yəni biz o qədər hissləri coşqun bir şəkildə yaşayırıq ki, sanki dəhşətli bir şey baş verir və bu heç vaxt bitməyəcəkdir. Amma yaşadığımız hadisələri yada salsaq ki, biz nə vaxt ki bu hadisələri yaşamışıq və bunlar hamısı bir müddətdən sonra keçib gedibdir və bu da bizə əslində müsbət mənada təsir edəcəkdir. Yəni ən vacib əslində özümüzü kəşf eləməyə çalışıb özümüzə suallar verərək bu hadisədə bayaq da vurğuladım ki, bu hadisədə bu şəkildə hiss elədim və bu hissim buna görədir, bu düşüncəmdən qaynaqlanır. Məsələn, əslində bunların hamısının da kökündə biz adətən valideynləri çox günahlandırmış kimi çıxırıq, amma təbii ki, məsələn, bir insan əgər aşırı neqativ hisslərlə köklənirsə, qayğıları varsa, həyəcan, təşvişi, aqressiv düşüncələri varsa, özünü aşırı günahlandırması varsa, bunlar hamısı əslində biz bilmədən beynimizdə valideynlərimiz danışır. Mütləq ki, atamız danışır, anamız danışır, əlimizdən bir əşya düşüb qırıldığı
çıxdığı zaman özümüzü danlayırıq. Kimin səsiyle? Atamızın, anamızın səsiyle. Onlar bizi necədən? Bacarıqsızsın. Zaten heç vaxt heç nəyə bacarmamı qırdın onu da. Yəni artıq şüuraltı travmalara səbəb olmuş. Eynən, eynən. Artıq hər dəfə o əlindən bir şey düşəcək, qırılacaqdır və yaxud da nə? Mən bunu məsələn hər zaman valideynlərə və yaxud da ki pasiyentlərə verdiyim tapşırıqlarda deyirəm ki, bu dəfə özünüzə daha mərhəmətli valideynin yanaşması ilə yanaşın. Məsələn, əlindən düşdü, qırıldı və qəbul edirəm, səhv elədim və yaxud da ki diqqətsizlik elədim. Növbət dəfə bu hadisəyə və yaxud da bu əşyəyə qarşı daha diqqətli olun. Yəni bu mərhəmətli bir valideynin və yaxud da yol göstərən bir valideynin yanaşma tərzidir ki, biz zaten bir günahkar axtarmırıq burada. Çünki günahkar axtarsaq gedib kökünü tapa bilməyəcək. Valideynlərimizin də valideynləri, onların da valideynləri. Yəni bir kökünü tapa bilməyəcək. Amma bugün üçün bir şeyləri həll eləməyimiz lazımdır və bu dəfə özümüz özümüzün daha yaxşı valideyn olmalıq. Yaxşı, onlar pis idilər, pis deməyədi, mənfi davranışlar var idi və yaxud da ki, bizim problemli davranışlarımıza yanaşmaları fərqli idi, dəstəkləyici deyildilər. Amma bugün əgər yaxşı valideyn olsaydım, özümə qarşı necə davranardım? Yəni, bu səhvimə qarşı necə yanaşma təqdim edir? Bunu bu şəkildə qavradığımız zaman və həyata da keçirdiyimiz zaman əslində daha başqa bir istiqamət alır. Aytaç xanım, həqiqətən çox maraqlı yerə toxundunuz, çox maraqla dinlədim sizi. Fərd bəy, maraqlıdır və siz valideynlərinizin yanınızda siz özünüzün emosiyalarını doğru şəkildə ifadə edə bilirsinizmi? Əvvəlcə, necə deyim, uşaq vaxtlarıma qayıtdıqda, əvvəlcə xeyir, əvvəlcə bütün ancaq özümə qapanan biri olmuşam, istəmişəm bütün problemlərimi özüm həll edeyim. Hətta demək olar ki, əvvəlcə mənim nəsə bir problem olurdu, ancaq özüm-özümlə danışırdım, özüm həll edilmək istəyirdim ki, mən valideynlərimə yük olmayayım və yaxud valideynim mənim hər hansı bir sözümdən pis olmasın. Ancaq vaxt keçdikcə, mən hal-hazırda valideynlərimlə dost kimiyəm, mənim nə problemim olur, hamısını valideynlərimlə bölüşərək o məsələnin daha çox aydınlaşdırılmasına gəlib çıxmağını istəyirəm. Fərid bəy, əslində elə fidan sualı sizin vanlayanda o ilk 3 saniyə sanki biraz fikirləşdiniz və dediniz ki, mən buna necə daha doğru və daha dolğun şəkildə cavab verə bilərəm. Sanki biraz o xatirələrə kökləndiyində, yalan deməyək. Ancaq mən istəyirəm biraz o xatirələrə gedək, çıxaq ki, o anlar arasında travmalı günlər dediyiniz hadisələr yaşamısınızmı və bunları yaşamısınızsa necə öhdəsindən gəlmisiniz? Bəli, yəni travmalı günləri yaşamışam. Həmin vaxtlarda demək olar ki, ancaq özüm-özümlə baş-baş olmuşam. Yanımda heç kəs olmayıb. İstəmişəm ki, yəni bütün problemlərin, bütün çətinliklərin öhdəsindən özüm tək başına gəlim. Ancaq, yəni dediyim kimi, daha çox onda mən bir istedadımı da kəşf elədim. Özüm-özümlə danışdım, yazmağa başladım. Həmin hisslərimi mən vərəqə köçürdüm. Özümün hal-hazırda digər gənclər bilmirəm, özümün şeir yazmaq qabiliyyətim var. Nə gözəl. Bütün mən keçirdiyim hisslərin hamısını mən həmin şeirlərdə bildirirəm. Bəs hal-hazırda ağlınızda olan bir parça varmı ki, onu bizim üçün səsləndirəsiniz? Özünüzün yazdığı, istərsə də xoşunuza gələn. Xoşuma gələn bəli var şeirlərim arasında. Bunu hansını səsləndirə bilərəm sizin? Siz istəyirsiniz bu barədə biraz fikirləşin. Biz ona kimi digər qonağımıza sualımızı ünvanlayaq. Aytaç xanım, maraqlıdır təbii ki, gənclərin bu davranışları, emosiyalarını, hiss və düşüncələrini hər kəsin yanında düzgün şəkildə ifadə edə bilmirlər. Ümumiyyətlə, soruşmaq istəyərdim ki, sizdən bir mütəxəssis kimi, gənclər emosiyalarını daha çox kimlərin yanında gizlədir? Daha çox yəqin ki, narahat ola biləcəyi və yaxud da ki, daha otoriter, daha davranışlara diqqət edən insanların içərisində ola bilər ki, hansı ki, müzakirə obyekti olmaq istəməz. Biz əvvəlcədən də toxunduq bu mövzuya ki, adətən mükəmməliyyətçi insanların övladları bu problemdən, belə deyək, narahat olurlar. Yəni, başqalarının yanında özlərini ifadə edə bilmirlər. Çünki səhv eləmək qorxusu ən başlıca gələndir ki, yəni, birdən səhv eləyərəm və bu mükəmməliyyətçilik, birdən nə isə düz demərəm, yavaş-yavaş özünü ifadənin itməsinə səbəb olur. Yəni, normal bir şəkildə özünü ifadə edən bir insana belə durmadan iradlar tutduğumuz zaman ki, əslində mən biraz insanların həyatda bir şeyləri özlərinin də öyrənməsinin tərəfdarıyam. Bəzən valideynlər o qədər məsləhət verir ki, ətrafdakı insanlar o qədər məsləhət verir ki, insan doğrusunu bilir, sadəcə onları tətbiq eləmək yerinə gələndə çox ətrafdan,
eynən, ətrafdan çox-çox sözlər gəlir ona. Bu bilir siz nə yaxşıyır, sözünüzü bağlan kəsirəm. Fidan, deməli bir əsərdə bunu oxumuşdum. Qəşək, gözəl bar verən bir ağac olur. Bir insan gedir, bütün günü onun yanında öz dərdlərini, bütün problemlərini danışmağa başlayır. Artıq bir müddətdən sonra o ağac başını yerə əyməyə başlayır, nə bar verir, nə meyvəsi olur. Yəni biz bundan bunu da anlamış oluruq ki, insanlara mühakiməsi ətrafında biz o qədər inkişaf edə bilmərik ki, sizin dediklərinizə əsasən də çalışmalıyıq ki, o mühakimələrə, o üçüncü gözü öz həyatımızdan kənarda saxlayaq. Bax, beləcə də həyatımız daha rəngarəng olar deyə düşünürəm. Əslində bir fərqindəlik qazanmış gənc üçün, özü üçün uğurlar, məqsədlər qoyan bir gənc üçün həqiqətən öz yolunu çəkməsi, orada səhv eləyib səhvlərindən öyrənməsi ki, bəzi valideynlər buna icazə vermirlər. Ya, mən eləmişəm, o səhvi sən eləmə. Və yaxud da ki, bax, bu yola getsəm bu şəkildə olacaqdım. Əksərən də bu mənfi olur və buna görə də uşaq heç bir addım ata bilmir və addım ata bilməyən, ümumiyyətlə səhv eləməyən insan heç vaxt öyrənməyəcək də həyatda və bunu da qəbullanmaq istəmir valideynlər. Aşırı bir şəkildə tövsiyələr məruz qoyur və yaxud da ki, bir fəaliyyət eləməyə icazə vermir. Adətən bu mövzularda özgüvənsiz olmamızın səbəbi də budur. İnsanın özgüvənini inkişaf elətdirən ən başlıca şey fəaliyyətdir. Sadəcə bəzən valideynlər buna icazə vermirlər. Ya mən 10 yaşında, 12 yaşında pencəyini məsələn valideyn geyindirən uşaqlar görmüşəm və yaxud da ki, yedizdirir valideyn onun yeməyini. Çünki bu burada fəaliyyətə icazə vermir valideyn. Əgər uşaq da özünü ifadə edə bilmirsə, yəni özü-özü üçün həyatda nəsə bir şey əldə edə bilmirsə, valideynin asılıdır o zaman. Və bu uşaq valideynin asılıdırsa, başqa bir yerdə özünü ifadə edə çətinlik çəkəcək. Siz deyirsiniz, insan nə vaxt daha çox başqalarının yanında özünü narahat edir? Özü üçün heç bir şey eləməyən bir insan. Yəni bir insan özü üçün bir fəaliyyət yoxdursa, oyanıb yatağını toplamırsa, gün ərzində özü üçün nəsə eləmirsə, mütləq özünü ifadə edə çətinlik çəkəcək. Sabahsı gün o valideyn yanında olmadığı zaman və yaxud da tək qaldığı zaman orada o problemi həll eləmədə, özünü ifadə eləmədə çətinliklər yaşayacaq. Ayətəs xanım, həqiqətən dediklərinizə bir-bir qatılıram və biz gənclər olaraq belə bir xüsusiyyətimiz var ki, təbii ki, valideynlərimizə hər zaman ehtiyac duyuruq, ancaq çalışmalıyıq ki, bu ehtiyacımız bizə fayda verəcək ehtiyaclar olsun. Siz dediyiniz kimi təbii ki, 12 yaşındakı bir demək olar ki, uşağın, uşaq da deyil artıq bir yeni yetmə dövründədir həmin gənc. Həmin dövrdə valideynimizdən köynəyimizi bizim düzəltmək üçün ehtiyac duymayaq, başqa səbəblərdən ehtiyac duyaq. Fərd və ümumiyyətlə gənclərin belə bir xüsusiyyət var ki, emosional ehtiyac duyurlar və emosional ehtiyac duyduqları anda da kimdənsə dərdləşməyə ehtiyac, dərdləşmək üçün bir məqam yaranır, kiminsə yanına getmək istəyirlər. Ümumiyyətlə soruşmaq istəyərdim ki, sizdə belə bir məqam yarananda özünüzü daha çox kimin yanında tapırsınız? Daha çox mən evdə öz anamla dostam, daha çox mənim problemlərim olduqda öz anamla dərdləşirəm və bir yaxın bildiyim insan da var ki, mənim nə qədər problemim olub bu günə kimi. Yəni, daha çox insan problemini dinləyib, yola verən insan yox, hər problemində yanında olan insana ehtiyac duyur. Bütün problemlərin hamısını həmin insanla bölüşürəm və bu gündə əslində, insan emosiyalarını gizlətməkdə məncə bir o qədər də peşəkar deyil. Çünki istərsəməz artıq biz o daxilimizdəki mənəviyyatı insanlara nümayiş etdirmiş oluruq. Ancaq bəzən bu bir musiqi ilə, bəzən bir kəlamlarla, hətta bəzən bir şiir parçasından olur. Yəqin ki, dediklərimdən artıq başa düşdünüz. Məncə onun vaxtıdır, çünki yetərincə fikirləşməyə sizə vaxt tanıdıq. Mən həmin problemlərim olan vaxtda yazmışdım özüm haqqında. Aha, maraqlı gəldi. Bilmirəm dərd çəkir, yaxud dardadır. Bəlkə də ürəyi intizardadır. Haçan da görmürəm, görən ardadır. Bu şeiri deyəcəm mən sənə dair. Nə oldu belə tez qocaldın şair? Bilirəm yorubdur bu həyat səni, qəlbində daşıdığın qüssəni, qəmi. Demişdim axtarma çıxıb gedəni. O səni sevməz ki, özündən sayır. Nə oldu belə tez qocaldın şair? Dünyadan çox görüb götürmüsən sən, pisləri kənara ötürmüsən sən, bilirəm, ömrünü bitirmisən sən. Bu günə düşməyə kim oldu qayıt? Nə oldu belə tez qocaldan şair? Yıxıldım qəlbim ağlar aldı, xəyallar, ümidlər yarıda qaldı. Qəm qubar çəkərək ömrüm qısaldı, şair olmağıma bu oldu nail. Nə oldu belə tez qocaldan şair? Bunun üçün belə tez qocaldı şair. Bəs maraqlıdır bu şair, niyə belə tez qocalıb? Yəni, dediyim kimi uşaq vaxtı yaşadığım bəzi hadisələr və yaxud
kimin üçün kiçik görünə bilər, ancaq həmin insan yaşadığı problemler onun gözündə böyüdür, böyük olur və mən böyüdükcə anladım ki, yəni hər problemi böyütməyin bir mənası yoxdur. Çünki hər bir problemin özünün həll üsulu var, həll yolları var və oturub müəyyən bir vaxt sərf edib həmin problemin üzərində düşündükdə görürsən ki, yəni həqiqətən də bu problemi bu çıxış yolu ilə həll edib yox edə bilərəm. Əslində, mən çox sevinirəm ki, gənclərimiz özlərini müəyyən cəhətdən də olsa, ya dediyimiz kimi musiqi ilə, ya şeirlə bax, ifadə eləyə bilirlər. Ancaq bəzən elə olur ki, ifadə etmək yerinə o öz emosiyalarını, istər ağlamaq olsun, istər gülmək olsun, istər xoşbəxtlikdən qanad açıb uçmaq olsun. Amma bax, bu emosiyaları atalar qəlblərinə. Qəlblərinə atdıqdan sonra da artıq bu depressiya və s. mənfi duyğular kimi artıq özünü real həyatda göstərmiş olur. Emosiyalarını gizləyən bir gənc incəsənətdə özünü necə nümayiş etdirə bilər? Yəni, biz gördük ki, qonağımız Fərid bəy özünü şeylə nümayiş etdirdi, ifadə elədi daha doğrusu. Bəs digər gənclər üçün məsləhətiniz hansı yöndə ola bilər? Yəni, adətən musiqi dinlədikləri zaman qəmli olduqları, kədərli olduqları dönemlərdə daha çox çalışırlar ki, daha onları narahat hiss elətdirəcək, daha qayğılı hiss elətdirəcək, daha üzə biləcək musiqiləri dinləsinlər. Təbii ki, tövsiyəm olar ki, daha pozitiv musiqiləri dinləsinlər, daha pozitiv istiqamətdə incəsənətlə məşğul olmağa çalışsınlar. Çünki həqiqətən odaqlanmaq, diqqətini bir şeylərə vermək, enerjini ötürmək bunlar çox vacib nüanslardır. Yəni, məsələn, rəsim əsərlərdə təbii ki, incəsənətə daxildir. Hansı ki, insan diqqətini ora verdiyi zaman zaten bütün dünyadan uzaqlaşmış olur. Bizə də bir yerdə biraz bu lazımdır. Yəni, insan bütün həyatı proseslərin içərisində qarışdıqca, beynindəki fikirlər dağıldıqca onu biraz toparlaması və biraz özünə yönəlməsi lazımdır. Yəni, bu qədər coşqun fikirlərin, qarışıq duyğuların içərisində hər şeyə bir dayan deyib özünə odaqlanması lazımdır. Və incəsənət də təbii ki, buna görə lazımdır. Hansı ki, çox faydalı olur. Tək incəsənət yox, bəzi idman hərəkətləri, bəzi fərqli hərəkətlər bunların hamısı insanın rahatlaşmasına səbəb ola bilər və özünə odaqlanmasına səbəb olar. Bütün diqqətinin mərkəzinə özünü qoymasına səbəb olar ki, burada da daha çox görürük ki, özümüz bütün yaşadığımız hadisələrdən, digər insanlardan özümüz üçün vacibik və öz dəyərimizi də orada tapıb anladıqca zaten hadisələrin içərisindən başa çıxmağa yollar tapırıq. Çünki gördüyümüz zaman əslində bir insanın bayaq da vurguladıq. Yəni, bir insanın problem dediyinə digəri problem deməyə bilər və bu da bu insanın xarakterindən, həyata baxışından asılıdır, özünə verdiyi dəyərdən asılıdır, diqqətdən asılıdır və bunları artırdıqca digər insanların problemi də, özünün problemləri də onun gözündə daha da hərf. Deyir. Yəni, nə qədər ki, özümüzü daha dəyərsiz, daha aşağı görür, onda problemlər çox böyükdür. Amma nə qədər ki, özümüzü dəyərli, onlardan başa çıxa biləcək səviyyədə özgüvənli görür. Bu dəfə problemlər daha kiçikdirlər. Əlbəttə, mövzumuza davam eləyəcək, ancaq indi qısa fasilə vaxtıdır. Fasilənin ardınca yenidən studiyadayıq. Bəli, biz davam eləyirik, insanların özünü düzgün şəkildə ifadə etməsindən danışırıq. Ancaq bəzən elə olur ki, bizim nə qədər ətrafımız bol olursa olsun, nə qədər müəyyən təşkilatlarda, müəyyən qurumlarda iştirak etməyimizə baxmayaraq, insanların çoxluğu ancaq pis olduğumuz vaxtlarda o az insanlar bizim yanımızda olur. Yəqin ki, artıq siz başa düşdünüz mən nə demək istəyirəm, çünki bəzən elə olur ki, darda olduğumuzda, çətində olduğumuzda o bir misal var, deyirlər ki, dost dar gündə tanınar, ancaq indi heç yaxşı gündən də tanınmır valla. Biz baxırıq ki, yaxşı günümüzdə sevinən insanlar da yoxdur. Ancaq sualım bu aspektdə olacaq ki, siz o çətin günlərdə olduğunuzda, sizin yanınızda insanların dəstək olmamasına baxmayaraq, özünüzü necə ayaqda saxladınız? Mən hər şeydən bəzi vaxtlarım oldu ki, həmin ərəfələrdə mən heç kimi tapmadım, müxtəlif problemlər yaşadım. Həmin ərəfələrdə daha çox, necə deyim, özüm özümə təsəlli edərək güzgü qarşısında sanki özüm özümə danışırdım və hər günə bir ümidlə baxırdım ki, bir gün hər şey yaxşı olacaq, bu problemlər hamısı keçəlidir, vaxt gələcək, daha böyük yerlərdə olacağım. Çünki yəni, mən insan beynində nə formalaşdırırsa, gəlir ona çatır. Yəni, heç vaxt mən hər hansı bir problemə qapanaraq ona həmin problemdə qalmağı düşünməmişəm. Daha çox, yəni, problemdən çıxıb daha böyük yerlərdə, daha böyük planlarım olduğuna görə onlar üçün qarşıma məqsəd qoyub, onun üçün addımlamışam ki,
hər hansısa bir problemdən mən geridə qalmayım. Çünki problemlər insanı çox geridə saxlayır. Emosiyanın pasifliyi də insanın şuur altında çox müxtəlif fəsadlarda problemlər açır. İnsanlar daha çox qabağa getmək yerinə bütünlü günü qəmgin, elə bu gün də belə olacaq, sabah da belə olacaq deyə ümitsizliyə qapılıb bütün günlərini daha çox geriyə salırlar. Aytaç xanım, həqiqətən Fərid bəyin dediyində həqiqət var ki, gənclər onları aşağı çəkən insanlar, negatif bir aura ötürən insanların ətrafında olduqda özlərini düzgün şəkildə qiymətləndirə bilib, özlərini irəli apara bilmirlər, həmin insanların mənfi təsirlərinə məruz qalırlar. Ümumiyyətlə, biz gənc olaraq nə etməliyik ki, bizim mənfiyə kökləyən insanları həyatımızda baş rolda tutmayaq? Əslində, bəzən olur ki, öz duyğularımızdan dolayı axtarırıq özümüz onları, özümüz tapırıq o insanları. Çünki öyrəşmiş oluruq. Məsələn, biz əgər agresiv bir mühitdə böyümüş isə, bizim bir müddət sakit insanlarla, huzurlu insanlarla münasibətimiz belə bizi narahat edə bilir. Əslində, çox qəribədir. Bəlkə inandırıcı da gəlmir ki, insanın narahat necə bir insanla ünsiyyət qurmaq istəyə bilər ki, amma insan əslində öyrəndiyi həyatı yaşamağa çalışır. Çünki artıq biz düşünürük ki, xoşbəxtlikdə bizim rahatçılıq, yəni o konfor alanı deyə bir yer var. Yəni biz düşünürük ki, konfor alanı bizim xoşbəxtçiliyimizdir. Yox. Biz əgər agressiya öyrəşmiş isə, bu dəfə agressiv deyil bizim konfor alanımız olur. Biz qayğıya, narahatçılığa öyrəşmiş isə, bu dəfə konfor alanımız qayğılı insanlardır, qayğı alanıdır. Yəni mütləq ki, orada qayğılı olduğumuz zaman diri rahatıq. Həyat öz axarı ilə gedir. Çünki bizim üçün həyatın axışı o idi. Yəni əslində burada yenə özümüzü kəşf önəmli bir mahiyyət daşıyır ki, yəni biz anlayaq ki, bizim konfor alanımız haradır, biz harada özümüzü rahat hiss edirik ki, bax bu problemlərlə, dəfələrlə qarşılaşırıq. Məruz qalmamaq üçün birinci özümüzü tapacaq ki, bax hə, sən demə mən qayğılı insanlarla, narahat insanlarla daha çox qarşılaşıram, problemlərini daha çox bölüşən, məni daha çox incidən insanlarla qarşılaşıram. Demək ki, burada bir şey var, demək ki, mən burada bir şey axtarıram və siz onu fərqində olduğunu zaman zaten bütün özünüz görəcəksiniz ki, həyatın axışı onu dayandırır sizin üçün. Artıq başqa bir səviyyəyə keçmiş olursunuz, başqa bir yerə keçmiş olursunuz. Bu dəfə məsələn, həqiqətən sözün əsl mənasını daxilən o huzuru, rahatlığı tapıbsınızsa, o daxili huzurlu olan, rahat olan insanlar onsuz da gəlib sizə çıxacaqdır, tapacaqdır. Yəni biz belə başa düşürük ki, hər kəs keçmişdə yaşadığı təməldə olan travmalardan böyüməyə davam eləyir. Ancaq bir növdə başa düşmək lazımdır ki, gənclərimiz də bu travmalardan yaşamağa, eyni zamanda inkişaf eləməyə də davam eləsə də, eyni zamanda bunları ört-basdır eləməyə də öz daxili mənəviyyatında bacarmalıdır. Aytaç xanım, ümumiyyətlə biz siz qeyd elədiniz ki, bizim elə hallar olur ki, bizim o istirahət konfor zonamız, biz deyirik ki, mənfi insanlarla bir yerdə olmaq bizim konfor zonamızdır. Ümumiyyətlə bu andan çıxmaq üçün təbii ki, fərqindəlikdə yaşamaq lazımdır. Fərid bəy, sualımı isə ünvanlamaq istəyirəm ki, ümumiyyətlə siz özünüzü Aytaç xanım qeyd elədiyi kimi, sizin ümumiyyətlə konfor zonanızda hansı insanlar var? Daha çox ətrafınızdakı müsbət auralı insanlardan mı enerji alırsınız, ya siz bunun əksinə olaraq deyə bilərəm ki, hətta mənim kimi həyatınızdakı negativ insanları komfort alanınıza almışsınız? Xeyr, mənim komfort alanında daha çox pasiv düşüncəli insanlardır. Çünki yəni, mənim də daha çox beynimdəki pasiv düşüncənin formalaşmasının səbəbi də həmin insanlar olub ki, mən də əvvəlcə çox negativ düşünmüşəm. Hər daim özümdə bir minus axtarırdım, bir problem axtarırdım ki, mən də bu çatışmır, mən bunu edə bilmirəm, digər insanlardan geri qalım. Və mən həmin insanlarla tanış olduqca həqiqətən gördüm ki, yəni, həyata mənfi tərəfdən yox, müsbət tərəfdən daha çox baxmaq lazımdır. Öz insan öz şuur altında o pasivliyi yaratmalıdır. Hər gün daha çox insanlarla, pozitiv insanlarla tanış olmaq lazımdır ki, daha çox irəli gedirsən. Əslində, bu çox düz bir məlumatdır, deyərdim Fidan. Çünki bəzən elə olur ki, yanımızdakı, ətrafımızdakı insanların o aurası bizi o qədər uçuruma aparır ki, bəzən elə biz belə fərqində olmuruq. Elə psixologumuzun da qeyd elədiyi kimi, ona görə də dostumuzu da, düşmanımızı da düzgün və vaxtında seçmək lazımdır. Ancaq mənim sualım isə bu səfər sizə fərqli aspektdən olacaq. Rəngləri ayırd eləyirlər və rənglərin hər insana qarşı olan müəyyən xüsusiyyətlərini də o insana cəlb eləyirlər ki, tutaq ki, açıq mavi geyin
bəyənirsə, məsəl üçün sizin kimi daha sakit, daha insanları başa düşən insanlar siyasına daxildir və insanlar da belə kateqoriyaya ayrılırlar. Mən istəyirəm bu səfər bundan danışaq ki, hansı insan tipləri nəyə xitab edir, hansı xüsusiyyətlərə xitab edir? Bax bu barədə biraz açıqlama versəz çox sevinərdik. Demək ki, psixologiyada temperament tipləri var. Hansı ki insanların doğuşdan bu tiplərdən gəldiyinə və həmin bu tiplərində insanın bütün həyatı boyunca ona təsir edən faktorlar olduğunu inanılır. Daha çox məsələn melanxolik tiplər özünə qapanıq olur. Xoleriklər daha coşqun olur. Flegmatik sanqvinliklər daha çox hərəkətli olurlar və daha əslində pozitiv onları adlandıra bilərik. Əgər pozitiv bir tip axtarırıqsa, o zaman sanqvinliklər olmalıdır. Deyəsən bu səfər məni dediniz. Aha, hansı ki çox hərəkətli həqiqətən olur və bu tiplərin içərisində ən çox da özünə qapanan, hansı ki özünü daha çox mənfi düşüncələrlə, hansı ki biz bayaq dediyim o fikri qüvvətləndirmək istəyirəm. Biz bəzi qəmli musiqilər dinləyirik. Bax, melanxoliklər əslində bu tip insanlardır. Yəni, acıdan da zövq almaq deyə bir şey var. Yəni, onlar əslində bu şəkildədirlər. Daha çox özlərinə qapanırlar, daha çox ünsiyyətdə çətinliklər çəkirlər falan. Amma sanqvinik tipdə insanlar həqiqətən auranızı da, özünüzü də daha pozitiv saxlaya bilərlər. Həm də hərəkətliliklərlə bir çox işləri daha yaxşı yerinə yetirirlər, daha tez yerinə yetirirlər. Təbii ki, melanxoliklərin də yaxşı bir tərəfi var ki, sanqviniklər daha tez-tez hər şey elədiyindən səhvət daha çox edə bilir. Melanxoliklər daha yavaşdır və səhvi daha az edirlər buna görə də bu şəkildə. Ayətəs xanım, ümumiyyətlə mən bu tipləri araşdıranda hər tipdə özümə məxsus bir dənə xüsusiyyəti görürəm və həqiqətən də mənim üçün maraqlı olmuşdu ki, mən ümumiyyətlə hansı tipə aidəm. İstəyirəm bu mövzuya geniş şəkildə toxunaq, ancaq indi bizim müxbirimiz Lalə Bağırovanın istedadlı gənc süjeti var. Baxaq görək bu gün Lalə xanım bizim üçün hansı gəncimizi tanıdır. Ətrafımızda elə sənət və sahələr var ki, duyğuların və düşüncələrin təcəssümüdür. Həmin sahə ilə məşğul olmaq sadəcə bizi rahatlaşdırır, stresli və düşüncəli həyatdan uzaqlaşdırır. Bu dəfə də gips boyama ustası Günay xanımın peşəsi ilə tanış olacağıq. Mən sosial şəbəkələrin birində bununla bağlı kiçik bir video görmüşdüm. Baxdığım video birinci növbədə özümü marağıma səbəb oldu ki, necə olur ki, bəs müxtəlif əşyalardan bu cür fiqurlar hazırlanır. Və mən başladım bunu araşdırmağa. Qısa bir müddət ərzində bu işi öyrənməyə başladım və çox yaxşı alındı bu məndə. Ondan sonra başladım bu hazırladığım fiquru uşaqlara təqdim etməyə. Çünki fiqurlar daha çox uşaqların marağını çəkəcək bir formada fiqurlardır. Beləliklə, uşaqlar mənimlə bərabər həm əylənirlər, həm öyrənirlər. Ümumiyyətlə, psixoloqların fikrincə, özümüzü belə maraqlı məşğuliyyətlərə cəlb etmək bizim ruh sağlamlığımız üçün də xeyirlidir. Bəzən hər hansı bir fəaliyyəti vaxt itkisi kimi görə bilərik və ya hər iş çətin olacaq deyə bir qayda yoxdur. Əvvəlcə onu qeyd edim ki, bu iş həqiqətən də çox asan bir işdir. Sadəcə olaraq çətin bir tərəfi odur ki, səbir lazımdır. Bəzən olur ki, biz artıq mayını hazırlayırıq. Qəlbin içərisinə tökdüyümüz zaman biz onun qurumasını yarım saat, 20 dəqiqə ərzində gözləməliyik. Bir də görürsünüz ki, bir yarım saat, 20 dəqiqə gözləyirik, amma qəlbdən çıxan zaman forma qırılır və demək olar ki, yarım saat, 20 dəqiqə səhv etdiyimiz zaman boşuna gedir. İşin bir çətin yönü budur. Amma formadan gözəl fiqurlar çıxdığı zaman bu bizim üçün çox sevindirici hal olur və həmin fiqurları ilk öncə özüm bəzəyirəm, uşaqlara nümunə olsun deyə, daha sonra uşaqların öz zövqünə buraxıram. Bəzən onlar mənim çəkdiyim şəkillərin eynisini çəkməyə çalışırlar, bəzən də öz zövqlərinə uyğun bəzəməyə başlayırlar. Bu cür incəsənət sahələri böyüklərdən daha çox kiçiklərin marağını çəkir. Valideynlər çox vaxt övladlarını belə incəsənət sahələrinə istiqamətləndirərək onları faydasız məşğuliyyətlərdən uzaq tuturlar. Görək, müsahibimiz bu haqda nə düşünür? Uşaqlar şəkil çəkdikləri zaman bədənlərini yormadan beyinlərini işə salırlar və özlərinin istədikləri şəkilləri kağız üzərində cızırlar. Rəsm çəkmək dedikdə ancaq şəkli kağız üzərində çəkmək nəzərdə tutulmur. Bəzi uşaqlar var ki, onlar sıfırdan şəkil çəkə bilmirlər. Mənim hal-hazırda üzərində işlədiyim iş elə bir işdir ki, biz uşaqlara hazır formaları təqdim edirik. Onlar başlayırlar öz zövqlərinə uyğun, öz rəng maraq dairələrinə uyğun həmin fiqurlar üzərində müxtəlif şəkillər çəkməyə. Son olaraq, gəlin görək Günay xanım sənətin bu sahəsinə marağı olan gənclərə nə demək istəyər?
Bu işle məşğul olmaq insanın əsəb sistemine çok yaxşı gəlir, insanı sakitləşdirir. Sadəcə məsləhətim odur ki, əgər bu işe başlamaq istəyirlərsə, sadəcə səbirli olsunlar. Səbirlə gördükləri zaman işler çok yaxşı alınacaq. Çünkü quruma prosesində biraz vaxtımız çok gedir. Bir de ki, sudan az istifadə etsinler. Hansı bir işe karşı bizim bacarığımız ve istedadımız varsa bunu niye gizletmeliyik? Sadece özümüze güvenip tam irəli adım atmalıyıq. Maraqlı ve bir o kadar da kreativ sujetimiz için müxbirimizə teşekkür ederim. Ancak o da sonda vurguladı ki, herkes özünə güvenmeyi bacarmalıdır. Özünə inan ve özün için yaxşı arolara kökləmək tabii ki önemlidir. Ancak dahi sənətkarımız Mikail Müşfiqin belə bir sözü var. Herkes adam ola bilər, ancak çok adam da insan ola bilməz. Adamlar sadece nəfəs alır, insanlar isə karşısındaki insanla bağlı onun nə düşündükləri, onun nə hiss etdiklərini önəmsəyir. Yəni həyatında bunun ən azından bir qismini onlar üçün ayırır. Siz bəs belə insanlardan, belə gənclərdənsinizmi ki, həyatınızda düzü bəzi şeylər öz axarında getməsə də, siz digər insanların artıq o hiss və düşüncələrini önəmsəyirsiniz? Bəli, siz vurğuladığınız insanlardanam ki, hansı ki, hər hansı bir yaxın dostum, tanışım öz problemi barəsində mənim üçün, mənlə məsləhətləşəndə, mənim onun problemindən daha böyük problem ola bilər. Ancaq mən artıq öz problemim yadımdan çıxır. Mən başlayıram həmin dostumun da problemini öz problemimə qatmağa və problem daha da böyüyür. Amma çalışıram ki, daha çox onun yanında olum, onun qayğısına qalım ki, özünü tək hiss eləməsin. Aytəç xanım, sujetimizə keçid etməmişdən əvvəl bir mövzuya toxunmuşduq. Təbii ki, temperament tiplərdən toxunmuşduq. Bir sual bir ünvan almışdım ki, mən bunları araşdırarkən özümdə hər bir temperamentə uyğun bir xüsusiyyət tapmışdım. Ancaq özümə məxsus bir, mən hansı temperamentə uyğunam, onu tapa bilməmişdim. İstəyərdim bu mövzu ətrafında geniş danışaq. Əslində, dediyim kimi, eyniliklə, yəni insanlar bütün temperament tiplərindən bəzi xüsusiyyətləri öz üzərlərinə götürürlər və onlarda bu həqiqətən də bu şəkildədir. Amma sadəcə daha çox 5 əlamət 6 əlamət götürərək bir temperament tipine daha çox aid oluruq. Yəni, hər birindən hər birimizdə var. Məsələn, sizin sanguinik tərəfiniz var. Mütləq ki, bir təcili bir iş olsa əgər, onu tez bir zamanda eləməyə çalışacaqsınız. O bir situasiyada özünü göstərəcəkdir. Amma ümumilikdə baxdığımız zaman melanxolik, flegmatik, xolerik ola bilərik. Amma dediyim kimi, hər tipdən hər birimizdə var. Bəzən elə olur ki, şəxsi həyatımızla iş həyatımızı qarışdırırıq və bu da təbii ki, bizim hər ikisində də uğursuzluğa düçar olmağımıza gətirib çıxarır. Ona görə də düşünmək lazımdır ki, hər bir şeyin öz ayrı-ayrılıqda yerinin olduğunu biz təkrarən özümüzə xatırlatmalıyıq. Bəs siz həyatınızda bu balansı necə qoruyursunuz? Mən daha çox işlə problemlərim arasında məsafəni çalışıram işə daxil olduqda və yaxud universitetə gedirəm, universitetə getdikdə mən artıq öz problemimi unudum. İçəri girdikdən, artıq qapıdan içəri girdikdən mən çalışıram beynimdən uzaq saxlayım ki, o artıq mənim auditoriya şəraitində və yaxud insanlar içərisində mənim nə qədər və yaxud qəmgin və necə olduğumu insanlar bilməsin. Onu çalışıram ki, daha çox özüm həll edeyim, özümlə bu problemi bağlayayım. Aytəç xanım, biz ümumiyyətlə bu balansı necə qorumalıyıq? Biz emosiyalarımızı düzgün şəkildə necə idarə edə bilərik? Bunun çox xüsusi texnikalar var. Əgər biz işlə evdəki problemləri bir-birinə qarışdırmaq istəmiriksə, burada ilk növbədə təbii ki, orada özümüzü ifadə eləməliyik. Yəni, iş yoldaşlarımıza qarşı və yaxud da orada baş verənlərə qarşı. Həqiqətən də bir, xüsusi bir bacarıq lazımdır ki, işdəki problemi evə yansıtmayasan və yaxud da evdəki problemi işə yansıtmayasan. Bəli, elə bugünkü buraxılışımızın artıq son dəqiqələrinə gəlib çıxmaqdayıq. Odur ki, istərdim ki, elə son olaraq da siz öz fikirlərinizi mövzumuzdan əlaqədar bildirəsiniz. Gənclərimizə emosiyalarını ifadə etməkdə daha çox hər hansısa bir aqressivləşməsinlər, daha çox təmkinli olsunlar. Çünki təmkinli olduqda insan öz emosiyalarını doğru düzgün şəkildə ifadə edə bilir. Aytəç xanım, son olaraq bu mövzu ilə bağlı gənclərimizə hansı tövsiyələrinizi vermək istəyərdiniz? Daha çox bu
tipli stresli situasiyalarda mütləq ki çalışsınlar ki, həyatlarındakı yaxşı şeylərə odaklanmağı bacarsınlar, diqqət verməyi bacarsınlar. Mütləq ki, heç bir zaman heç kim məni sevmir deyə bir şey yoxdur, hər kəs mənə qarşıdır deyə bir şey yoxdur. Əgər axtarsalar, o pozitivliyi də, o sevgini də, qayğını da, o istədikləri şeyləri də tapacaqlar. Sadəcə kiçik də olsa, həmin anlarda daha çox sevdikləri şeylərə odaklansınlar. Çox sağ olun, təşəkkür edirik bugün gəldiyiniz bu mövzunu bizimlə bölüşdüyünüz üçün. Günümüzdə insanlar demək olar ki, hər şeyi iki yerə, yaxşıya və pisə bölüblər. Ancaq düşünməliyik ki, həyatda ağ və qaradan başqa da digər rənglər var. Odur ki, emosiyalarımızda pis və yaxşı ola bilər. Əsas odur ki, düşdüyümüz vəziyyətdən asılı olmayaraq, emosiyalarımızı düzgün şəkildə idarə edə bilək. İnsanın ruh halı onu gələcəyə hazırlayan əsas faktorlardan biridir. Odur ki, nə fikirləşməliyik, qəlbimiz his, duyğularımız çox, hisslərimiz isə qarşılıqlı olsun. Bugünkü buraxılışımızı isə müsbət ağrılarla yekunlaşdırırıq. Sağ olun, salamat qalın.